böyle bir şəraitdə insan yaşayar mı? İndi ki, ben 21-ci əsrdir. Heç olmasa mənə çörək pulu versinlər. Aylıq heç olmasa 150-200 manat mənə çörək bir yerdən bir iş versinlər ki, mən heç olmaya balalarımı saxlayayım, uşağımın yanına gedim. Kanalımıza müraciət edən Saatlı rayon sakini Elnarə Əşxəliyeva bildirir ki, övladları ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, heç bir yerdən gəliri yoxdur. İşləmir, sosial yardım və təqaüd almır. İşlə təmin olunması üçün məşğulluq mərkəzinə müraciət etdiyini, hələ də nəticəsinin olmadığını qeyd edir. Vətəndaş bundan əlavə durumu ilə bağlı rayon icra hakimiyyətinə getdiyini və başçının onu yenidən məşğulluq mərkəzinə yönləndirdiyini bildirir. Mən neçə dəfələrlə başçının qəbuluna getmişəm. Başçımız Saatlı rayonda başçımız qəbul eləməyib bizə. Deyir ki, get məşğul. Məşğulluğa gedirəm. Qəbul eləmirlər. Deputatımıza zəng vurmuşam demişəm. Zəng vurub deyir, baxmırlar. Mən dərdim içimə deyim. Özüm də Yeni Azərbaycan Partiyasının üzvüyəm. Mənim yaşayışım budur. Yapa getdim. Yapda da Yeni Azərbaycan Partiyasının idarəsinə getdim. Orada da göndərlər yenə məşğulluğa, məşğulluğa baxmır. Mən neyiniyim? Mənim yaşayışım budur. Bərbat gündəyim. Heç bir iş yerim yoxdur. Sosial yardım almıram, maaş almıram, pensiya almıram. Heç bir yerdə işləyib bir yerdən bir çörək pulum gəlmir ki, şükür eləyəsən. Vətəndaş yaşadığı ağır vəziyyətlə bağlı aidiyyatı qurumlara müraciət edir. O, övladlarını dolandırmaq üçün işlə təmin edilməsini xahiş edir. Mən xahiş edirəm kömək edin. Artıq dərəcədə xahiş edirəm. Köməyim, ümidim sizədir. Xahiş edirəm. Bu da bizim həyat şəraitimiz. Həyatımın şəraiti. Bu da mənim hamamımdır, cüya. İndiki hansı zaman etkində belə hamamda insan yığınır. Baxın, bu da mənim hamamın içidir, cüya. Görün, nə şəraitdir mənim. Uşağımın da biri əsgər, biri də məktəbə qəbul olub, kötürtməsinə güdüm çatmır. Nə olar, kömək eləyin, nə qurban sizə. Heç bir şəraitim yoxdur. O, daha belə bir şəraitdə insan yaşayar mı? İndiki zən 21-ci əsrdir. Heç olmasa mənə çörək pulu versinlər. Aylıq heç olmasa 150-200 manat mənə çörək bir yerdən bir iş versinlər ki, mən heç olmaya balalarımı saxlayayım, uşağımın yanına gedim. Budur mənim şəraitim. Bax, mənim şəraitim budur, ev şəraitim. Bu da mənim evim. Evimin qabağıdır, bax. Belə bir vəziyyətdə. İnsan belə bir vəziyyətdə yaşamaz. Xahiş eləyirəm köməyə.